Ulu Tanrı'nın adıyla. Bismillahirrahmanirrahim. Allah'a min mərtəbə şükür olsun, milyonlar mərtəbə şükür olsun ki, bu günü də həyat verdi və bu günü də davam elədik ta bir Türklərin yaratdığı bir əsər ilə, təməddün ya uyğarlıq əsəri ilə fikir türk düşmənləri özəlliklə bizi bunlardan uzaq salıblar. Bizim heç anlayışımız geçmişimizdən qalmayıbdı. Amma bu bərəkətli gün mənə bu fürsət verəcəkdir ki, bu kitablardan biri ilə tanış olam. Yəni yazı uyğarlığından, yazı təməddünündən bir parça ilə daha tanış olaq. Dünənləri 2 kitab açdıq, amma əslində 6 kitab oldu. Bunlar kiçik-kiçik idi və hər 6'sı da Türklərin din anlayışlarından, Allah anlayışları, irfan anlayışları haqqında idi. Məncə çox gözəl idi və çox dərin anlayışlı mənalarla üzləşdim. Bu günləri görək ki, şansımızda hangi kitablar çıxır, onları şansımızı bu gün bir tanıyaq. Dünənləri oxuduq Risale-i Afəli və İrfan İslami Dərgəli və Bədən. Bunu dünən oxuduq. 11 səhifəlikdə bir yazı idi və sonra Risale-i İrfani Qadiriyyə adı ilə burada qoyulub, amma belə deyil. Bunun əsl adı Məcmuətər Rəsaili fi Təsəvvufdir. Ki bunun 5 dənə içində ayrı kitabları var və biz dünənləri onları çox Allah lütf elədi, keyfini çəkdik. Amma görək bu günləri bədənə görə bir kitab atırıq. Xilasətül Əbdan Tibb Türki. Kitab beləsi bir yazılıbdır, xülasə yazılıbdır. Burada yazıb ki 13 səhifədədir. İndi görək ki, əcəba bu 13 səhifə elə 3-4 səhifəsi belə getdi. Yəni 2, 4, 6, 8, 10, 12, 14, 16, 17 səhifə. 17 səhifəlik bir kitabla üzbəüz oluruq. Əvvəl bunun qıssalıq və çox kiçik kitab olduğu üçün bunun bir baxaq şurası. Kitabın boyu uzundur. Uzundur və əvvəl cildinin üstündə Kitabxane Məclisi Şurayı İslami möhrü deyə, kağızı deyə yapışdırıblar üstünə. İkinci səhifədə də yenə həman Kitabxane Məclisi Şurayı İslami biraz da izafi tövzihatla burada yapışdırıblar. Eyni halda kitabın eninə də bir xətkeş qoyublar. Orada yazıları görürük. İndi onlara da baxarıq. Şayət də bu kitabın boyu da elə. Ehtimalən kitabın boyudur. Belə görürəm mən. Yəni kitabın boyu 19 cm, çox da uzun deyilmiş bəs. İndi enin burada ölçür. Burada da eni də 2 səhifəsi 24 cm olur. Burada həm cildini görürük, həm də bu bir səhifəsini görürük. Şumari ixtisası Kərimzadə, Ehdaiyə Kərimzadədir. Ondan sonra gəlirik, burada əsli kitab buradan başlanır. Yəni yazılar olan yer buradan başlanır. Bu kitabın mütəəssifanə su dağılıb üstünə və cöhərlər şey olubdur. Beləsi bir vəziyyəti vardır. Haşiyəsi qıraqda yazılanlar az qala ki mətnindən yazılandan çoxdur. Sonra elə görürük ki, yenə həman yerə su tökülübdür. Yəni ehtimalən bir yerə su tökülübdür, gedib səfərlərə. Burada da görürük ki, yenə elə eyni şəkildədir. Bu səhifədə ona taydır, yenə elə aynı vəziyyətdə həm haşiyəsi. Amma burada gəliblər bir dənə də möhür Tazaşdan vurublar 1377. Yəni İran inqilabından biraz keçəndən sonra Kərimzadənin öz möhürüdür. Buna vurubdur. Ehtimalən məclisə verən zamanlar istəyibdir ki, bu möhürü hər halda da saxlaya ki, Allah rəhmət eləsin, o bu kitabı töhfə eləyibdir. Əlbəttə burada bir ədədlərlə də üzbəüz oluruq ki, mən bilmirəm bu ədədlər nə üçündürlər, amma baxarıq görürük ki, nələrdirlər. Bu kitab
Biraz köhnəlib, amma yaxşıdır. Burada da görünür ki, səhvə hətta cırılıbdır. O da görsənir. Bu səhvədə cırılıbdır. O da görsənir. Bunlarda kitab burada qurtarır və bir dənə bu səhvə axirdəki var. Orada da bir ayrı bir şeylər yazılıbdır. Görək ki, bunlar nədir? Qeydaq bir də əvvəldən bu kitabımızın bir oxumağına baxaq, görək ki, nə cür oxunur. Bu əvvəl səhifə kimi görürük. Mən nəzərə gəlir ki, burada düzdür, bir yazıblar. Amma nəzərə gəlir ki, kitab bəlkə buradan cırılmış olar. Amma bu birinci səhifəni demək olar ki, ağ yerdir. Sonra adam götürübdür, o kitab sahibi ya hər kəsmiş əlindəymiş. O götürüb bunu hesabı yazıb, qərələyib buraların. Yaxşı şeylər bəlkə yazıbdır, amma xəttini oxuyanmıram. Gedək ikinci səhifəyə. Görək ki, ikinci səhifədə nə var? Həman bu səhifə ki, kitab buradan başlanır. Buradan başlayaq bunu oxumağa. Əfyun. Burada əslində bu yer görürük mətləbin dövrəsində, əsli mətləbin dövrəsində iki xətli bir çərçivə ciziblər. Bunun baş tərəfi ki, boşdur birinci səhifədə. Orada bir nəqqaşı çəkiləcəkdir. Oyun yeri boş qalıbdır və bir nəfər götürüb burada istədiyi bir şeyləri yazıbdır. Əfyun, zəfəran xülasəsi, ud ya verdi, ya ma verdi, ud ma verdi, cəviz, tuva, əmbər, səbab, qərənfil, darçin, panz, hərkadı, hərkavi, belə bir şey, panz, hərkavi, yaqut, əxmər, əhmər olacaqdır, zümürrüd, əncək, əncü, mərcanə, məqd, həblər, edələr, bunları həblər edələr, o cür bir şey yazıbdır. İndi gedək şurası ki, kitabın özünü necə başlayıbdır. Bismillahirrahmanirrahim yazılsa da silinib gedibdir, yoxdur. Burusəvi Ömər Əfəndinin Burusəvi Ömər Əfəndinin Xülasətül Əbdan nam kitabından təhrir olunmuşdur. Allah rəhmət eyliyə, amin. Bu kitabı deyir ki, Ömər Əfəndinin kitabından şey eləyibdir ki, adı Xülasətül Əbdan adında bir kitabdan götürülübdür bu. Əvvəlində bir Bürüsəvi yazıbdır, Bürüsəvi. Bu nə mənədir? Burusəvi, yəni yerlidir, Burusəvidir. Əcəba bu Burus haradır, bilmirəm. Amma ora, adı odur, Əfəndinin. Bursəvi Əfəndinin Xülasətül Əbdan nam kitabından təhrir olunmuşdur. Hələ o Xülasətül Əbdandan biraz da bu götürübdür. Elhamdülillahi şafiyə lil-istiqam ibadihi li-istiqami ibadihi bi hikmətihi və səlatu əla Muhammedil əlvafi ba şəfaəti ilə ümmətihi. Bəduh, bu elmi tibbi şərif və şər'idir. Bu elmi tibb şərif və şər'idir. Və cəmiyə ənbiya əleyhümüssəlam bu elmi ilə əməl edib dururlar. Bunu yəni hətta Musa Kəlimullah rəhmət olduğundan, yəni öldüğündən də Musa Kəlimullah rəhmət olduğundan təvəkkül etdi. Yox, yəni Allah ona rəhmət elədiyinə görə rəhmət olduğunda, yəni onun rəhmət olduğundan sonra təvəkkül etdi dedilər, dedikləri əlacə müfid olmadı. Haqqı Cəllə və əla nida eylədi. Ya Musa, sən təvəkkül etməklə mənim hikmətimi batil mi etməkdə dilərsin? Ədviyələrdə hikməti kim qoydu və mənfəəti kim xəlq etdi? Əbəsmi yazdım izzətüm və cəlalım həqqçü. Sana şəfa dürməzəm.
ta ol mərəz üçün sana dedikləri otları istemal etməyəncə. Və yazdım. İzzətim və cələlüm haqqı üçün and içir yəni burada. Sana şifa verməzəm. Bunu derməz yazıbdı, amma mən bunu v oxuyayım da. Verməzəm ta ol mərəz üçün sana dedikləri otları istemal etməyincə. Ondan sonra Musa aleyhisselam ol oti istemal etdi. Ondan sonra şəfa buldu. Və dəxi Hazreti Resul sallallahu aleyhi və səlləmdən rivayətdir ki, İnnə likulli da'in dəvaun fəizə əsabəhu da'a bəri'un biiznillah Teala illə dəvaun vahidun əv huvəl hərəm. Bu hərəm iki gözlü heynəndi, mənasını da bilmirəm, amma görək nə yazıb özü. Yəni, hər dərdə dəva vardır. Geçən ol dərdə dəva yetişə qurtulur. Ol zəhmətdən Allah-u Teala'nın izni ilə illa bir mərəzə dəva olmaz ki, o pirlikdir. Pir sözün öncədən demişəm, məncə gəlir ki, pir sözü türkcə sözdür gedibdir, farsda işlənir və ağıllı, huşlu başlı insanlara deyilir ya müqəddəs olunmuş insanlar tərəfindən müqəddəs olunmuş çox önəm verilən bir varlığa deyilir. Fərq eləməsə ağac ola indi ya daş ola, hər nə ola ehtimalən bunlar işlənir. Onun üçün də yaşlı, ağıllı adamlar ki müqəddəs gəlir nəzərə, onlara da pir deyirlər. Məsələn, irfanda, dərvişlərdə hər adama pir demirlər. Amma onların içində bir nəfər ki, çox mu ehtiram olunur, ehtiram görülür, ağıllıdır, huşludur, ona pir deyirlər. Və o pir elə keçib farsiyə olub deyil, pir. İmdi, elmi tibbi ilə əməl etmək hikmət-i bari və şəriət-i Muhammediyyə muvafiqdir. İmdi, vücudu insan 18 nəsnənin tərtibiyyəsi ilə mövcud və qaim olur. Qabaqca oxumuşduq ki, 5 dənə idi, 4 dənə idi. Odudur, yel idi, suyudur, torpaq idi. İndi burada deyir ki, vücudu insan 18 nəsnənin tərbiyəsi ilə 18 nəsnənin tərbiyəsi ilə mövcud və qaim olur. Tərbiyə-i kəvakib səb'i təbai ərbə'i. Əvvəl tərbiyə-i kəvakib səbə. 7 dənə göydə kövkəb var ki, yəni səyyarə, dolananlar. Onlara deyirlər kəvakib səbə. Təbai ərbəə də ki, indi dedim olardı, təbai ərbəə və məvalid səlasə ki, bunu da bir yerdə oxuduq, amma indi düzün axtarsanız zehnimdə deyir ki, məvalid səlasə nə idi? Yadımda deyil. İndi bir şeylər zehnimə gəlir, amma qorxuram ki, yanlış deyəm. Və dəxi insan 7 qatdır. İnsan 7 qatdır. Mütədqiq işlər ki, insan 7 layəsi var. Qat, layə, təbəqə. İlk və ilik, kəmik, səgir və təmrəvat, yağ və dəri. Onları saydı. İlik, kəmik, səgru nə mənə olacaqdır? Səgər, səngər, bilmirəm bu nə deməkdir. Zəmrəvat, bu da nədir bilmirəm. Yağ, dəri. Bunları bildim. Yəni, bu 7 danadan 4'ün bildim, 3'ün bilmədim. Yox, 3 olmadı ki. İlik, kəmik, səgər, zərvat, yağ, dəri. 7-cisi hardadır? İnsan 7 qatdır. 7 qat deyib də, amma o şeyi tapa bilmədim. Mən bunları oxudum, amma aha, zəmir, ət və yağ olacaqdır, bəs bu. Zəmr, yəni ilik,
kemik, səkr, zəmr, ət, yağ, dəri. 7 oldu. O zəngruvat oxumuşdum, onu o cür oxumasaq düz gələr. Yəni 7 olar indi. Ya zəmr və ət. Və dəxi cümlə-i əsab 32-dir. Əsab da 32-dir. Və dəxi cümlə-i uruq 366-dır. Deyir ki, uruq da yəni ərəq sözündən düzəlir, amma şeyə deyir, damarlar. Cümlə-i uruq 366-dır. Və dəxi cümlə-i edam 444 parə kemikdir. İzam sümüklərin cəmidir, ərəbcədir. Deyir ki, axırında kəmiki deyir. Deyir ki, 444 dana sümükdən, kəmikdən insan düzəlibdir. Biz Azərbaycanda sümük, Türkiyədə kəmik deyirlər. Bizdə kəmikin mənası elə olsa sümük olacaqdır. Amma Türkiyədə sümükün mənası burun suyudur. O şey ki, ona fırtıq deyirik, odur. Məsabul əmraz, məsabi əmraz, vücud insanidə hər nə qədər əmraz-ı müxtəlifə zuhur və hudus edər isə 9 səbəbdən zuhur edər. 9 dəlilə deyir, tamam mərizlər gələr. Görək ki, 9 dəlil nə mənədir? Ümmül mərəz 9-dur. Mərəzlərin hamısının səbəbi 9 danadır. Toq ikən it'am yeməkdir. Doyan zaman qarın doludur, amma yemək yeyirsən. Elə bu özü bir mərizçilikdir. Məndə də var mütəəssifanə. Toq ikən təam yeməkdir. Gündüz uyğusuna mübtəla olmaqdır elməkdən və gecə uyğusunu tərk eləməkdən. İkincisi də budur ki, günüzlər yatmağa və gecə yuxusuz qalmağa adət eləyəsən. Mübtəla olmaq, yəni bulaşmaq. Gecə oyanıb su içməyə mübtəla olmaqdan. Bir də gecə oyanırsan, su içəsən. Buna da niyə deyibdir, bilmirəm. Və kisrət-i cima mübtəla olmaqdan. Bir də çoxlu seks rabitəsinə girmək, ilgisi olmaq. Zahirən bu da deyir, ömrü azaldır. Ya mərizçiliyə səbəb olur. Bilmirəm, nə doğrudur, yalandır. Deyiblər də, qədimkilər istəyiblər beləsi deyərlər. Və həbsi bol eyləmək. Tualetə getmək ehtiyacı var, böyük tualetə, ona getmir. Deyir, bu da mərizçilik elər. Mübtəla olmaqdan. Olur ki, bu məzkur olan əsbab-ı daxiliyyədir. Deyir, bunlar insanın içindədir. Əsbab-ı daxiliyyədir. Və əsbab-ı, gedək o birisi səhifəyə, görək ki, orada nədir? Xariciyyəsi soğulmaqdan və qorxmaqdan və tasə və qəm çəkməkdən. Tasədir, nasədir, bilmirəm. Xariciyyələr nədir? Onlar ki, insandan eşikdədir. Soğulmaqdan. Soğulmaq, yəni baş tapmadım. Yəni bir yerə soxulmaqdır, nədir? Bu, bizdə soxulmaq, yəni bir yerə soxulursan, girirsən, zorla bir yerə girmək, ona deyir soxulmaq. Amma bu o deyil. Soxulmaqdan. Mən bunu qorxmaqdan, yəni qorxmaqdan, soxulmaq bilmədim nədir? Namiyə və qəm çəkməkdən və sıqılmaqdan. Qəm çəkmək və sıqılmaq. Sıxılmaq, sıqılmaqdan, yəni fişar, rəvani fişardır. Ya eşikdən bir fişardır, bilmirəm. Qəm çəkmək ilə bunlar deyir, bunlardandır. Və dəxi əzai bədən 32 nə mənədir? 2 ar. Amma əzai rəisə 7-dir. Bədən
Əzai bədən 32. İndi burada bir dənə bir şey yazıb, orası düşübdür, bəllidir. Amma əzai rəisi 7-dir. 7 dənə də əzai rəisimizə baş və əllər və ayaqlar. Bu oldu 7. Baş, əllər, 5 oldu üzrəm və ayaqlar, bu 5. Və zəkər və fərəc və məq'əd bunlardır. Kişi və xanım alətləri və məq'əd. Hər insanda dalda bir dəlik var. Onu deyir. Məq'əd düyünlənmiş anlamındadır, amma bilirik ki, insanda nəyə işlənir. Deyir ki, bəs, amma məsələ budur ki, bu 5, 6, 7, bəli, tamam, 7 olur. Çünki dedim ki, hər bir insanda həm fərəc və həm bilirsiniz, bunun elmidə və dində sözləri açıq deyərlər. Hər şeyin bir adı var bədəndə. Və insanın bədəninin heç bir yerinin o birisinə ürcahı yoxdur, tərcihi yoxdur. Yəni, nə cür ürcahı yoxdur? Yəni, bu ki, deyə bilmərik ki, mənim baş alət-i tənasüldən çox mühümdür. Elə bədənin hər yeri mühümdür. Və hər yeri də təmiz saxlasan, təmizdir, kəsif saxlasan, kəsifdir. Hər yerində bir adı var, onun adı ilə səslənirlər. Onun üçün Quranda da görürsünüz ki, elə alət-i tənasülünün adı, xanımın alət-i tənasülüsünün adı, ya kişinin, erkəyin alət-i tənasülünün adı elə adı gəlibdir. Çünki adla deməlidir. Hər şeyin adı var. Bu ad demək biədəblıq deyil. Ədəbsizlik deyil. Bu adları deməkdir ki, bu bədənin adıdır. İnsanlar rahat düşünürlər bir-birləri ilə bu cür danışanda ki, bu adamın mənzuru nədir? İndi yazsınız ki, məsələn, alət-i tənasül. Çox adam heç bilmir alət nədir, tənasülü nədir. Gərək oturasan, onu açıqlayırsan ki, mənzurum nədir? Çox rahatca bunun adını deyəndə insanlar gedir. Biz indi burada şəxsən mən özüm istəmirəm deyim, amma məsələn, burada kitabda çox yazıb ki, zəkər, yəni kişinin alət-i tənasülü, fərəc, xanımın, ərəbcədir mutlaqa. Əvəzin ki, onun türkcəsini yazaq, ərəbcəsini yazıb buna görə ki, məsələn, nə bilim, bəlkə uşaq var yaxınlıqda, o eşitməsin. Amma niyə uşaq eşitməsin? O da mənə sualdır. Çünki uşaqda bundan yekəlir də yoxudur məyə. Bunun adını doğru bilsə, doğru su-istifadəyə getməz əslində. Tamam. Və dəxi bədəni insanidə hasil olan, burada bir şey yenə yazılıb ki, sökülübdür. Yəni, kitab çox yıpranıbdır, şey olubdur, yıpranıbdır, gedibdir. Müxtəlifə əxlatun bundan müfrəd və yaxud ikisindən mürəkkəb zuhur edər. İndi burada bir şey bədəni insanda hasil olan hər nədirsə müxtəlifə müxtəlifə əxlatun bundan müfərid və yaxud ikisindən mürəkkəb zuhur edər. Əxlat xıltılardır. Xıltılar o şey ki, deyə bilərik, ağzın suyudur, burnun suyudur, gözün suyudur, qulaqdan bəzən bir şeylər gələr. Ondan sonra da bədənin içində olan ehtimal verirəm, mən bilmirəm. Ehtimal verirəm ki, insandan gələn məni o zaman ki, bir rabitiyə girir, bir müqabil bir insanla, ondan özünü boşaldır, onda o gələn su və hətta mümkündür ki, hormonlar ki, bədəndən çıxır, onlar murad ola. Amma dəqiq deyə bilmirəm ki, o da yox. Yaxud bunlardan mürəkkəbdir. Və dəxi hasil olan əmrazın 4 mərtəbəsi vardır. Dərəcat-ı əvvəli oldur ki, bir mərəz zuhur eyləsə, əlilün vücudun nizaminə xiləl verməsə, əlilün. Əlil naqis adam.
əlilün, yəni o adam ki mərizliyib də, əlil burada naqis adam deyil. Elə o zaman ki salimliği əldən verir, adam bir soyuq da deyir, onda əlil olur. Yəni zəiflir də. Pəs beləsidir. Əvvəli oldur ki, bir mərəz zuhur eyləsə, əlilün vücudinin nizaminə xilal verməsə, ana dərəcəyi əvvəli dərlər. Birinci dərəcə budur. Görürsünüz, o zaman dərəcədən danışıblar. Bu kitabın tarixini bilsək, yaxşı adam eləyə bilər görə ki, ha zaman bu dərəcələrdən danışıblar. Və əgər mərəz bir miqdar şədid olub, bir halidən bir halə təhvil edib, bir miqdar zəif və istirab verirsə, ana dərəcə saniyə dərilər. Amma o da ki, bildikdə, yəni nə mənə daha türkcədir. Və əgər mərəz müştəd ola, müştəd yəni qəviləşə, zorlaşa olub, müştəd olub, murur əyyam ilə müzmin olsa, müzmin yəni davam gətirən də, gedir, davam. Və səmito ləm istirab və ələm. Səmid ya səmint, bilmirəm bunu hangisini oxuyaq, səmayət. Səmint və ələm istirab hasil etsə, insanda səmayət də oxumaq olar bunu. Burada bir şey görürəm onu. Və ələm dərddir, əlif ilə yazılar. İstirab hasil etsə, ana dərəcəyi sanisə dərlər. Əgər bu nigerançılıq da adamda hasil eləyə, o qabaqdaşında deyir ki, istirab filan, burada deyir ki, nigerançılıq da olsa, dərd də olsa, buna gətirib şey, əlbəttə bir danda səmit yazıb, ya səmayət yazıbdır, bunu bilmirəm nə deməkdir. Və əgər mərəz bu mərtəbə və dərəcədən keçib, amma məyusul əlac və naümid olsa və əlilün qüvvəti qılınc olub, zəif tari olsa, zəf tari olsa, vücudun və həyatın nizami fasid və sakit olub, fasidül keyfiyyə olsa, oluna ana dərəcəyi rabiə dərlər. Bu da dedi ki, indi burada qüvvəti qılınc olsa, ya qılınc olsa, ehtimalən yəni zəif olsa da onu dedi. Və dava əmrazı bu iki dava əlac olacaq ya olmayacaq, çarə tapılacaq, çarə tapılmayacaq. Oradan naümid olsalar, onda gedir beləsi 4-cü mərhələyə. Ki, mərəz-i əlilə qəbrədək rəfiq olur. Ki, deyir, bu anda da məriz qəbrədək ondan yoldaş olur. Əvvəl bəhar. Bəhar nə mənədir? Bilmirəm. Bəlğəm məkhur olur. Bəlğəm məkhur olur. Bəhalda əvvəl bəhar bəlğəm məkhur olur. Bəlğəm bir sürü oxuduq, amma mən indi yadımda deyil, bəlğəm əslində nə deməkdir. Və bədəndə qan çox olur. Baharın əvvəlində bədəndə qan çox olar. Bu ayda fəst və hicamət və cima və tənqi dəmaq etmək və qey və qərqərə etmək iyidir. Bu ay, yəni o bahar aylarında fəst bilmirəm nədir? Hicamət tiğ ilə kəsməkdir, beldə bir yerləri kəsilir, qan gedir. Cima etmək ər-arvad rabitəsidir, əlaqəsidir. Tənqi dəmaq, buruna su çəkmək və fınqırmaq və qey və qərqərə etmək. Qey etmək, yəni qusmaq və qərqərə ağzına su alıb ya bir ayrı bir şeylərlə qır eləyib tüpürməkdir. İyidir. Və qəda bu ayda lətif ətlər və lətif təamlər və yenəm yumurta, nim və nim yumurta yemək iyidir. Deyir ki, burada da lətif ətlər, lətif təamlər və nim yumurta ya yenim yumurta, bilmirəm. Bu nim oxuyaq ya yenim oxuyaq. Yenim yumurta, yeməli yumurta yemək iyidir. Ehtiraz, nəmələrdən qaçmaq gərəkir bu ayda? Gərəkdir qəliz təamlərdən, piyazdan
və işlərdən. Ya mən burada işlər oxuram, ehtimalən qələt oxuram, amma beləsi yazıbdır. Ehtiraz qəliz təamlərdən, piyazdan və işlərdən və balıqdan. Deyir burada balıqdan. O eşlər nə mənə olacaqdır? Əkşlər. Əkşilər. Əkşələrdən. Bu nədir? Əkşlər bilmirəm. İş deyil. Burada iştibah olun. Bir dənə kaf var. İkinci bəhar. İkinci bəhar əcəb payızı deyir, yoxsa ikinci ayın deyir bəharı. Bu ayda adam şad və məzacı qəvi olur. Bu idə qəda biryan və müvafiqi yalğa, taam və münasibi tazə şeylər yemək və cima etmək nafidir. Gəlin də burada yağlar olacaq bu da məncə. Deyir ki, ikinci bəhar bu ayda, eydə yazıbdır, idə. Bu ayda adam şad və məzacı qəvi olur. Bu ayda qəda biryan, qəda həmin biz bu günləri İranda fars təsiri altında qəza deyirik. O şey ki, ona ərəblər və türklər qəda deyirlər. Türk dünyasının hər yerində zahirən qəda deyilir. Biryan qavrılmış və müvafiq yağlar. Müvafiq yağlar, dostlar, biz mütəəssifanə o zamandan ki sənətə mübtəla olmuşuq, yəni insanlar sənətin məftunu olublar. Çünki o işləri ki biz görə bilmirdik, onu sənətin gücü ilə görə bilirik. Bunun üçün bu iki bir teknoloji ortaya çıxır, biz onun məkurunda qalırıq, onun kölgəsində qalırıq, özümüzə həqir görürük onun qabağında. Və bu gedir sənətçilərin də, fabrikatçıların da, karxana sahiblərinin də kölgəsində qalırıq. Çünki onlarda həm o teknoloji var, həm o pul var və həm o iş gücü var. Bunun üçün onlara bir güc verir bunlar üçü, yəni adam 100 nəfər, 200 nəfər, 5000 nəfər, 50.000 nəfər adam işlədir. Danışanda deyir ki, 50.000 nəfərə çörək verirəm, 5 nəfərə çörək verirəm, 3 nəfərə çörək verirəm. Bu özü bir gücdür. O işçilər o adamı məmulən qəbul edirlər. Yəni onun sözünə baxırlar. O nə desə təqribən deyirlər, o bizdən yaxşı düşünür. Yəni demirəm ki, içində 1-2 nəfəri çıxır istisnalar üçün, amma 50.000 nəfər adam əgər bir dana şey istəyir ki, o bizdən çox işləyir. Niyə? Çünki pulu var, maşını var, karxanası var, bir adamı işlədir, müdürlər işlədir, mühəndislər işlədir. Əgər onun əqli bizdən çox olmasaydı, bunlar olmazdı. O da o pul, o gücün kölgəsindədir ki, biz belə düşünürük. Bu sənət və teknolojinin gücü verilir adamlara, adamların gücü də insanlara əks etdirir özünü. Yəni insanlarda ətki buraxır, ya etki buraxır. Biz indi belə teknolojinin kölgəsi altında qalanda o teknoloji sahibləri mənfəətlərini axtarırlar. Mənfəətlərini neçə yerdən axtarırlar? Bu ki, bu pulları ilə nə qədər çox istehsal eləsinlər, nə qədər çox satsalar, belə pulları çoxdur. Xaricəliləri nə qədər çox işlətsələr, nə qədər bu işlətməyin sürətini çox azsalar, belə çox pul qazanacaqlar. Güc qazanacaqlar. Və pulun çoxluğu dedik güc. Nə qədər pul çoxalsa, yəni güc çoxalır. O adamın gücü çoxalır. Bu da bir tərəfdən. Amma ən mühümü budur ki, bu fabrika sahibləri, mən üçün özüm də Kanadada getdim bir research analysis, postgraduate research analysis oxudum. Burada bizə ustadımız gəldi, çox açıq-aşkar dedi ki, siz tərəfsiz təhqiq eləyə bilməzsiniz. Əgər bir nəfər sizi istihdam edir, deyir, gəl girə mənim şirkətimə bu təhqiqi elə, birinci şey ki, görəcəksiniz o təhqiq üçün, budur, gedəcəksiniz o adamın yanına. Deyəcəksiniz ki, mənə vaxt verir, vaxtı alacaqsınız, gedəcəksiniz. Deyəcəksiniz ki, sən nə istəyirsən məndən? O deyəcək ki, mən bunu istəyirəm sizdən. Siz onun o amaclarına xidmət eləyən yöndə təhqiqat aparacaqsınız ki, onun amaclarına xidmət eləyəsiniz. Bunun üzərinə nə durubdur? Bunun üzərinə
fabrika sahibləri, yəni o güc sahibləri dedik ki, neçə dənə gücə sahib olurlar, hətta əqlə deyirik və sahibdilər. Bunlar o pul, o güc, o iş sahibləri gedir döhdürləri, mühəndisləri istihdam edir. Alır xidmətinə. Sənə aylıq verirəm, bir belə, ya pul verirəm, bir belə. Gedəcəksən, mənə, məsələn, bu şeyi istəyirəm satan. Bunu insanlara göstərəcəksən elmi şəkildə ki, bu faydalıdır. Və bunun qarşısında olan faydasızdır. O da gedir, onun vəzifəsi budur, pul alır, bundan ötürü gedir, tapır və deyir, təhqiq elmi. Əslində təhqiq elmi deyil. Məsələn, biz bilirik ki, bir də davalar düzəldiblər ki, adına deyirlər təhqiq elmi. Bu davaları yiyəndə 10 dana, 20 dana məruzçılıq çıxardır. Yəni, yanda o davanın yan zərərləri, düzdür, məruzçılığı mümkündür düzəldə, amma o yan mərəzləri ki, çıxardır, daha çoxdur. Məsələn, bu söz zamanlarda bir tanıdığım bir əzizim şey almışdı, dava almışdı, kolesterol üçün. Məsələn, bəlli oldu ki, bu davanı yiyəndə, bunun beynində işıq görünür və dəlilliğə can apara bilərmiş, məsələn, bu da göründü. Şükür olsun ki, tez davanı kəsdi və o mərəz ki, başlayırdı, onun qabağı alındı. Yoxsa adam gecə günüz yatanmırdı, işıq idi hər yer onun üçün. Gecə qaranlıqda gözlərini də belə bağlırdı. Amma bu davanın sənə demir ki, məruz. Əlbəttə, indi bəzən yazırlar side effect, yəni yan zərərləri var. Amma elə bu qədər yan zərər olaraq deyirlər, demirlər zərər. Məsələn, bizə roğan nəbati deyə bir yağ verdilər. Bu yağı şeylərdən almışdılar. Bunu sarı yağa bənzətdilər bizlərdə. Dünyada belə yağ yoxdur. Müsəlmanlar üçün və türklər üçün bu roğan nəbati deyən yağı sarı yağa bənzətdilər. Yəni, bunun əsli, elə bu duru yağışı görürsünüz, roğan mayi budur. Amma bu müsəlmanlara bunun içinə bir də məvaddələr vurdular, şimyai maddələr vurdular, zorla bunu dondurdular, şimyai maddə ilə. Ki, o şimyai maddələri yemək insana zərəri var. Bunları bizə gətirdilər, sarı yağa bənzətdilər ki, biz sarı yağ yeməyək. Sonra sarı yağın əleyhinə başladılar şeyə ki, sarı yağdır, nə bilim, quyruq yağıdır, nə bilim, heyvanlardan alınan yağlar dedilər, bədənə zərəri var, qəlbə zərəri var, ora zərəri var. Bunlar niyə gəlin şey yiyin? Bu təhqiqi elmlər, təhqiqatı o karxanalar pulun verirdilər, daldan döhdürdülər, bunu öz adlarına yayırdılar. Mühəndislər, mütəxəssislər bunu öz adlarına, mühəqqiqlər öz adlarına yayırdılar. O halda ki, əgər desəydi də filan fabrikanın pulunu aldıq, onun üstünə təhqiqat elədik ki, sarı yağın belə zərərləri vardı. İnsanlar deyərlər ki, bəllidir də, bu adam istəyir bu sarı yağı meydandan çıxarsın ki, sarı yağ satsın. Ya heyvan yağını çıxarsın ki, şey çıxarsın. İndi yavaş-yavaş bəlli olur ki, bu məruzçılıqların bir çox əvvələn o yağları düzəltmişlər ki, maşınları işləyərlər, onları maşının dövrəsinə tökürlər qriz kimi. Maşın ondan işləsin. Ya məsələn yod. Duza vururlar indi. Bu əslən bir şimyai maddədir. İnsanlara zərəri var. Əslən insan gəlib bunu yeməyir. Ya kolor ki vururlar suya. Bu əslən insanlara sərətan gətirər, filan gətirər. Bombi şimyaini bundan düzəldiblər. Amma bunları vururlar suya və biz bunları içirik. Niyə? Suda bir də məruzçılıqlar var, onları öldürür. Amma bizə də zərər edir. Bizdə bu qədər məruzçılıq kimi tapılır, bunlar bunlardandır. Onun üçün burada deyir şeyi, calib söz deyir. Deyir şeyi, nafi yağ, yağı harada oxuduq? İkinci bəhar, bu ayda adam şad və məzac qəvi olur. Bu ayda qəda biryan və müvafiq yağlar. Yəni o yağlar ki bədəninlə şeydir. Niyə heyvanların yağı bədənə yağçıdır? Çünki o da diridir, biz də diririk. Bizim sillollarımızdan, onun sillolları, bizim DNA-imizdən, onun DNA-ləri %99 bir-birinə bənzər. Amma məsələn günəbaxanla, ya soya ilə, ya o birisi gül yağları ilə bizim bədənimizin
Sellullar, onların sellulları ilə bizim sellullarımız, onların DNA-ləri ilə bizim DNA-lərimiz bir-birinə bənzəməz. Onun üçün burada yağ müvafiq yağlardan danışır. Təam və münasib tazə şeylər yemək və cima etmək nafiədir. Bu ikinci aydadır. Ehtiraz, nə mənə ehtiraz gərəkdir? İkinci ayda tuzlu təamilərdən və quru nəsnələrdən və cümlə-i acilərdən, acilər, iğva və lur müzürrüdür. İndi bu acilər, acılar. Hər nə mənə ki acıdır. Deyir, onlar tuzlu taamlar, duzlu taamlar, qəzalar, quru nəsnələr, quru yeməklər, hər nə mənə ki qurudular, olar. Cümlə-i acılar, tamam hər şey ki acıdır. Acı burada dostlar. Acı normalda yeməklərdə acı istot kimi bir şeylərə deyirlər. O şey ki çaşni olaraq vururlar yeməklərə. İstotdur, nə bilim nə mənə vururlar, yadımda deyil ki. O cür bir şeylər. Onlara acı deyirlər. İngiliscədə hot deyirlər. Ya spice deyirlər. Yəni onlar ki, dedim də, istot, o şeylər ki, qəzəyə izafə vurulur ki, tamı değişsin. Məsələn, deyək, sarı kökdür, nə bilim, ədviyələr. Ədviyə. Ədviyə desək daha yaxşı. İndi burada bir dənə iğva yazıbdır, bilmirəm nədir. Lur da bilmirəm nədir. Müzürrüdür. Bunlar da deyir müzürrüdür. Axər bəhar. Bəharın 3-cü ayından danışır. Bu ayda səfra hərəkət edər. Təami az yiyələr. Təami az yiyələr. Çox yeməkdən səfrəvi və dəməvi illətlər hasil olur o ayda. Məncə bunları əgər başarsaq nədir? Bunlar faydası çoxdur bizə. Çünki bunlar insanların minlər il təcrübəsindən ələ gələn bir şeydir. Amma mən özüm bunları bilmirəm. Kaş bunları biləm və bunların üzü ilə yemağımı, içmağımı aparam qalar. Bu ayda səfra hərəkət edər, təami az yiyələr, çox yeməkdən səfrəvi və dəməvi illətlər hasil olur. İllət yəni mərəzlər. İllət əslində o şeydir ki, yiyirik, o illət olur bir ayrı mərəzin tapılmağına. Ona görə deyir. İllətlər hasil olur, yəni özü bir şeyə çevirirlər ki, bir ayrı mərəzçılığa çevirirlər. Quzu ətləri və yaş meyvələr yemək nafiədir. Orada demiş quru, burada dedi yaş. Orada demişlər əlbəttə quru yeməyələr də, burada deyir yaş yeyələr və yaş meyvələr yemək nafiədir. Ehtiraz gərəkdir. Nələrdən? Səfratəndən və qəliz təamidən. Sığar ətindən. Bunu üçün səfra deyil. Onda olmaz şaxı. Bunu gərək görək nə yazır. Ehtiraz etmək sığır ətindən. Sığır olur, elə bilirəm, əgər iştibah eləməsəm, öküz ya erkək buzav, buna sığır deyilir. Bu cüzü düşünürəm. Sığır ətindən, yəni çox kiçik idim, kətdən çıxmışam. Onun üçün məsələn, bu sığır nəzərimə öküz ya öküzün balası gəlir. Beləsi. Və qəliz ya da ki, sığır doğmamış inək. Yəni, o da ola bilər. Yəni, zehnimdə bir şeylər var, amma dəqiq çıxada bilmirəm ki, nədir. Sığır ətindən və qəliz təamilərdən və tuzlulərdən və cimaidən riyazət etmək münasibdir. Riyazət, təmrin, vərziş, o şey ki, vərziş, uzaqlaşmaq. Bunlardan deyir ki, təmrin eləmək bunları yaxşıdır. Əvvəli yaz. Əvvəl bahar oldu, sonra yaz, sonra payız, sonra qış. İndi görək yazda nə deyir? Bu ayda səfrə hərəkət üzərə dolur. Qəda oğlaq əti
Qəda yeməli. Və qəda oğlaq əti, oğlaq bilmirəm nədir, calibdir. Və tazə balıq və tazə yoğurt və tazə meyvələr və quş ətləri yemək və sabah soğuk su içmək iyidir. Sabah sübhlər ki yuxudan durursan, soğuk yazıbdır. Soğuk su içmək. Soğuk, pəs burada görürük ki, orada da üstə bir yerdə oxuduq bu soğulmaq. Yəni, indi əgər onu tapa bilsəm, çox yaxşı olar. Soğulmağı orada oxuya bilmədik. Bəli, xaricisi soğulmaq, yəni su. Orada, bu oradan gəldi, o calibdir. Soğuk su içmək, soyuq. Orada soyuq. Soğulmaq, yəni soyuq dəymək. Şimdi qeydsən bunu görsəsən, xaricəsi, yəni xarici mərisilikləşi bədənin içində deyil, eşitədir. Soğulmaqdan, yəni soyuq dəyməkdən, qorxmaqdan və tamiyə ya hər nə mənadır və qəm çəkməkdən və sağılmaqdan, sıqılmaqdandır. Bu da sıqılmaq oxusaq, yəni sıxılmaq. Gələk qeydaq da yenə də özümüzə dedik ki, ehtiraz nədəndir? Yaz ayının əvvəlində ehtiraz gərəkdir nə mənadan? Cimadən. Burada bir yazıb ki, ehtimal oxuram issi otlərdən. Mən belə oxuram, ehtimal bilmirəm ki, burada bu issi oxuyaq ya oxumayaq. İssi otlərdən. Onda olar istotlat bunlar da. Və miskü ənbər, müşkü ənbər, bunlardan deyir uzaqlaşaq. Orta yaz, adların qoyubdur, calibdir. Əvvəl yaz, orta yaz, axir yaz olacaq hətmən. Bu ayda qan zəif və əxlaq təqlil olur. Və bu ayda lətif qədalər və quş ətləri yemək və acələ su və suq şərbətlər və suq meyvələr nafidir. Suq gördük, yəni soğuq. Mən əslən bunu soğuq desək daha yaxşı. Soğuq. Əlbəttə burada iki dənə bu gəlir, amma soğuq yazıb. Bu soğuq. Pəs deyir, bu yaz orta ayında, bu ayda qan zəif və əxlaq təqlil olur. Və bu ayda lətif qədalər, yumşaq və quş ətləri yemək və acələ, bilmirəm burada acələ nə deməkdir? Soğuk su, sərin su və soğuk şərbətlər, o da şərbətlər, içəcəklər və soğuk meyvələr, sərin meyvələr nafidir. Ehtiraz gərəkdir nədən? Cimadən və issi otlərdən, issi elə, burada indi gözəl görsən, orada dedim oxuya bilmirik, burada oxunur. İssi otlərdən, yəni şeylərdən və qəliz təamlərdən. Son yaz, orta yaz və orada oldu orta yaz, burada indi son yaz. Da bu qıraqları oxumuruq da. Burada da məsələn yazır ki, məcun maddə əl-həyat. Ehtimalən elə özü bu xətti yazan bu qıraqları da özü yazıbdır. Burada davaları yazıbdır. Həb yazıb. Bu həb demiş, mən bunu bilmirdim amma. Son yaz. Bu ayda əxlaq təhlil və təqlil edər və kəsrət-i zukam və ənva-i əmraz müxtəlifə zuhur edər. Bu ayda qəda, nar, dənli təam və qabaq. Qabaq nə olur? İndiki bu qabağı tapçının ki, biz nə deyirik? Boranı. Biz boranı deyirik qabaq. Və qabaq qəliyəsi və lətif otlar, aşları yiyələr və kül və gül suyu sürünələr. Özlərinə sürünmək, yəni sürtələr üstlərinə. Sürünələr, yəni sürtələr. Sürünmək əslində yerə, məsələn deyirik ki, ilan sürünə gedir. Ya məsələn bir nəfər adam, Allah göstərməsin, dav eləyibdir, vurublar, qolqıçı sınıb, yerdə sürünür. Ona da sürünmək deyirlər. Hər şey ki, biraz sürünə. İndi sürmək, yəni bədən bir yerinlə təmas tapır da. Bir də ki, indi bir şeyi sürürük, bədənimizə yağ sürtürük. Sürünmək, yəni sürtək bir şey bədənimizə. Gül suyu sürünələr, riyazətdən və cimadən və
və həmmamidən və cimaidən və müshəlatidən həzər edələr. Cəlibdir, burada həmmami də gətiribdir. İkisinin də altına həmmam ilə cima eyni görsənir əslində. Bunu da cəmamidən məsələn oxuya bilərik. Amma həmmam da nəzərimə gəlir. Həmmamdən və cimaidən və müsəhlatidən. Müsəhhilat onlar ki, adamı ishala aparırlar. İshala apanlarından deyir ki, uzaq durun. Əvvəl köz nə oldu? Bu ayda hava mütədil olur, əxlat hərəkət edər, neçə dürlü xəstəlik vaqe olur. Qəda, kəbablər və mütədil təamilər nafi edir. Müsil içmək və qey etmək və təfrih qəlb etmək və sulər kənarında oturmaq iyidir. Qavəndən, qavən nə mənədir bilmirəm. Qavundan, qohun. Qavundan və həmmamidən ehtiraz gərəkdir. Orta göz. İndi bu payızı biz burada köz dedi. Diqqət buyurun. Türkçədə payıza köz dedi. Bunu mən heç bilmirdim. Ya köz olacaqdı. Orta köz. Bu ayda hərarət yəni əzinziyə qoy. Hərarət əniziyə qoy olur. Bilmirəm bu nədir. Əslən bu kəlmədən mənim nə imlasından bir gözümdə, beynimdə bir əksi var, nə də oxunuşundan, nə də səsindən, nə anlayışından. Heç zadından bu kəlməni bilmirəm. Ki, nə olar? Eyni Z nundu nədir? Y, Z, Y, H. Əzinziyə. Hərarəti Qərayiziyyə oxusam bəlkə ola. Qərayiziyyə. Amma qərizə də, onda məsələn qəriziyyə də olar. Qəriziyyə. Əlbəttə bilmirəm, bu ayda hərarəti qəriziyyə yəni nə mənə qəvi olur. Bu ayda lətif qədalər və təamlər və ot aşləri yemək nafidir və otları və ətlər yemək və ənar yemək və fəsdu hicamət etmək və cima etmək iyidir. Riyazətdən və müxalif yemişlərdən və soyuqdan həzər edələr. Axır köz, payızın axır ayı. Bu ayda soyuqlar olmaqla başlar. Olmaqla başlar. Bu ayda soyuqlar olmaqla başlar və həzm qəvi oldur. Həzm qəvi oldur. Bu ayda qəda semz ətlər, semir ətlər, həlvalar yemək və issi su içmək nafidir. Cimadən və həmamidən və gecə uyanıb su içməkdən ehtiraz edələr. Əvvəl qış, payızı da dedim, gedək qışa. Bu ayda, yəni bunlar özü çox cəlib məlumatdır dedim, məncə insanlar milyonlar ildə bunları qazanıblar. Əvvəl qış, bu ayda qəti soyuqlar olur. Qəti yəni çox qatı da, həman qəti. Qatı soyuqlar olur. Hərarət əziziyyə ya da qəriziyyə. Orada ki oxuya bilmirdik, burada qəşəng gəlibdir. Eyni o da əziziyyə yazıbdır. Hərarət əziziyyə mütəməkkin olmur. Qəda bu ayda həris və kebab, həriyə və kebab və qoyun başı və issi təbiətli təamlər yemək nafidir. Pəs qəda bu ayda həriyə, indi bu həriyə nədir bilmirəm və kebab, hərisə də oxumaq olar amma bilmirəm nə deməkdir, heç birisində bilmirəm nədir. Həriyə, kebab, qoyun başı
və isti təbiətli təamlər yemək nafidir. Bu ayda bəlğəm və nazilə çox olur. Nazilə nədir bilmirəm. Ehtimalən burun suyu tökülsün, ya bədəndən bəzi sular çıxsın, indi daldan, qabaqdan, bəlkə bunlara deyir, bilmirəm. Bəlğəm və nazilə çox olur. Ehtiraz gərəkdir. Nədən? Sovuqdan, soyuqdan və soğuk sudan, soyuq sudan da uzaqlaşmaq və soyuq təbiətli təamillərdən. Çünki hava soyuqdur, da soyuqlu bir şey olar ki, soyuqdur, onları yeməyin. Gözəl sözlərdir. Orta qış. Bu ayda bəlğəm və nazilə və sovuq mərəzləri çox olur. İştiha qalib olur. O üstə ki, oxuya bilmədik, dedik ki, bilmirik nədir. Həriyə iki gözlü hı ilə yazıbdır. Burada onu yenə yazıbdır, amma bu səfər də Həsən h ilə yazıbdır, ya mim ilə yazıbdır. Hərisə. O ki, oxumuşuq, o düzdür. Yəni, hərisə oxumalıyıq onu. Hərisə, indi ya iki gözlü h ilə, ya Həsən h ilə, ikisi də elə hərisə oxunur. Və kebab və isti təam və atlər nafidir. Və əktilər yazıb burada, o bilmirəm ki, ət oxunsun, nə mənə oxunar, onu bilmirəm. Və əktilər, ya əksilər, bilmirəm, ətlər oxudum mən, amma o ki, orada biraz məni şeylər, nafidir. Və əcələ issi su içmək. Əcələ, bu təşdid oxunmasın. Və əcələ issi su içmək və bədənə yasəmən yağı və issi yağlar sürmək iyidir. Ehtiraz gərəkdir nədən? Yoğurtdan. Qışın orta ayında yoğurtdan ehtiraz gərəkir və balıqdan, piyazdan, soğan və cimaidən sağinələr. Sağinələr yəni uzaq duralar. Orta qış. Əlbəttə, orada yazmışdı orta qış, burada da yenə yazıb. Axər qış olacaqdır, axər qış. Bunu axər oxusaq daha yaxşıdır. Dəstəli T kimi görsən, amma x oxusaq yaxşıdır. Axər qış. Bu ayda qəti sular, soğuklar, soyuqlar yəni. Qəti soyuqlar yəni qətən, hətmən soyuqlar və müxtəlif yellər əsər. Bu ayda qəda sığır ətləri, sığır ətləri, quzu yelər yemək, quzilər yemək, bastırma, indi bu bastırmanı nə deyim, sosis deyirlər indi. Əlbəttə sosis yeməyin dostlar, çünki sosisləri buna görə ki, uzun qalarlar, bunlara bomb şimyaidən qalan maddələr, şimyai maddələr vururlar ki, bunun içində qurtquş vücuda gəlməsin. Və onu biz yeyirik. Onun üçün onları yeməyin sosisləri. Beləsi. Bastırma ona deyirlər. Və sucuq. Bu da bastırma ilə sucuğunda biraz fərqləri var, amma fikir elmir, ikisi də bir cürətdir. Bilmirəm, nə cür, indi bunları mən bilmirəm. Və şikar ətləri iyidir. Riyazətdən, vərzişdən və sud sevda olmaqdan, alimətdən və kisrət cemaidən ehtiraz edələr. Burada heç bunu olmaqdan və soda olmətmədən bir baş tapmadım nə olar və kisrət cemaidən ehtiraz edələr. Burada bir yazıbdır, onu da görək oxuya bilsək. Qırmızılar biraz çətin oxunur. Hufuf qüvvət. Nə deməkdir bilmirəm. Zəif mədəyə qüvvət verir. Bu hufufdur, nədir? Zəif mədəyə qüvvət verir. İştiha gərm edər, ya kərəm edər. Həzmi qəvi edər. Darçin, zəncəbil, qərənfil, cozbua, bu nədir? Yəsulcanə,
qaququlə dar filfil qaquledar filfil. Bunlara şumarə də qoyubdur ki, yəni üstə qıraqda bunlara açıqlama gətirir. 8 xilt edib sübh məsa bir dirhəm istemal edələr nafidir. Bu nədir? Yəni indi bunu baş tapmadım. Bunları əlbəttə o şeylərin yazıb. Məsələn yazıb ki, bu indi hər nə nədir? Hufufdir, nədir? Qumət. Zəif mədəyə qüvvət verir. İştiha-i kərəm edər. Kərəm edər, yəni iştihanı verər, iştihanı çoxaldar. Həzmi qəvi edər. Darçin 3. Nədir o? Zəncəfil, qərənfil, cəviz buay sulcanə. Bu nədir bilmirəm. Onun da yazmayıbdır. Qaququlə darfilfil 8 xilt. Yəni mənə burada 36 yazıbdır. Yəni baş tapmadım. Bunların hamısından və hərəsindən biraz olacaq 36. Yəni xilt edib, xilt etmək yəni bir-birinə qatmaq. Ya da xəlt edib sübh məsadə birər dirhəm, hərəsindən bir dirhəm, birər dirhəm istemal edələr. Bunu bilmirəm nə cür eləyəcəklər. Yəni olmayıb o şafdır. Oxunmur, amma hər halda o cür bir şey istemal edəyələr, baş tapmadım yəni mənə. Birər dirhəm, hərəsindən bir dirhəm bunlardan istemal edələr. İstemal edəndə, yəni elə bir ki, məsələn, aşağıdan adam özünə imalə eləyəcəkdir. O məna gətirir, amma yemək mənası ola bilər ya deyil, bilmirəm. Yenə də həmanın ayrı cür, burada yazıb, elə həman şeyi yazıbdır. Sufufdir. Üstəki oxuya bilmədik, o indi burada sufuf oxunur. Sufufu soda. Ənva-i soda illətlərinə nafidir. Dəf və təskin edər. Gərimütətər, selci hükema, çəlabə, milhi əfsantin, sükri nəbat, miqdarı istemal birər dirhəmdir. Hərəsindən bir dirhəm deyir ki, şey olacaqdır. Sufuf-i sida. Bu da gene aynı şeydir. Bu o nə idi? Qüvvət idi. Sufuf-i qüvvət. Bu olacaq sufuf-i soda. Bu da sufuf-i sida. Ənva-i baş ağrısına və sərsam harrə nafidir. Darçin, raziyanə, müstəki, şuniz, şəkər ya səkər, şəkər olacaqdır, səkər ya sukr, miqdarı istemalı önər dirhəmdir, hərəsindən 10 dirhəm. Sufufi tənqiyə dəmaq. Üstə də tamam davaların yazıbdır, hərəsinin də altında nə qədər işlənəcək, onu da yazıbdır. Burada da bəzisində yazıbdır. Onu burada görürük. Sufufi tənqiyə dəmaq. Ənva-i buxarı dəmağa və sodaviyyəyi tənqiyə və pak edib qüvvət verir. Nə mənədir bu? Sina 16 yazıbdır, zəncəfil 3 yazıbdır. Bəsbasə qərmən 10-cu 3-dür. Bu qərmən hər nədir? 10-dir. Döküb və ələnüb və qət hacətdə, vəqti hacətdə burudər həmni birər dərhəmni maül harrə ilə istemal edələr. Bunda yenə də yemək deyil. Zahirən bu da indi burundan çəkiləcək. Nə olacaqdır? Çünki dəmaq dedi da. Bunu da deyir ki, isti suya qatalar və yenə də istemal edələr. Sufufi həzmi təam. Yenə də bu sufuf oxunur, amma indi bu nə deməkdir? Doğrudan bilmirəm yəni.
iştihai taami kərəm edər və həzm etdirər. Vərdi əhmər, darçin, zəncəbil, qərənfil, cozbua. Bu cozbua hər nədir? Davamı var. Cozbua, holicanə. O ki üstədə oxuya bilmirdik. O gene burada indi biraz yaxşı oxunur. Holca, cozbua, holican. O cozbua ayrıdır, bu da holican ayrıdır. Pəs bu da ayrı. Yəni o üstdə də bunu genələ belə oxumuşduq, amma bu düzü. Cəvizi bua, holicanə. Ud, Rəbbussus, Rübbussus ehtimalən Rəbb olmayacaqdır. Rübbussus, kəzirə, yabisə, səkri bənat, miqdar istimal birər dirhəmdir. Hərəsindən bir dirhəm. Dahi bu kitab çox təxəssüsü bir kitabdır. Türk dilindədir, çox da gözəl yazıbdır. Hətta ayların, adların ya bəzi şeyləri burada Türkçə yazıbdır ki, dahi yaxşıdır, təxəssüsü yazır. Həbbul Məqəl İbn-i Masəviyyə tənkidir dirhəm bəvasiri qət edər və im'a-i müstəqimədə olan quruh oküldər məqli nanxah və həliliyyat xəms hələzun. Bunlar da gedişəyə ki, mən bunların heç birisini bilmirəm. Nəzərimə çox bir ciddi kitabla rastlaşmışıq dostlar. Türkçədə bunun o adamlar ki, əski dava dərmanlarını işləyirlər, oradan pul qazanırlar, oradan insanlara bir şey deyirlər. Məncə bu kitabları ki, biz burada tanıyırıq, oxumaları gərəkir. Mənim də əlimdən gəlsəydi, başarsaydım, oxuyardım. Yəni, burada yaxşı pul da qazanmaq olar. Yəni, pis də bir şey deyir, yaxşıdır. İnşallah insanlara da zərəli yoxdur. Baxaq görək, bu kitabın bir yerdə bir tarix yazıbdır. Əcəba bu tarixi olsa çox yaxşı olar. Xilasətül Əbdan oldu. Hə, kitabın bir də qeydər adını yazarıq, yazmamışdım. Görək burada nə yazıbdır. Mərhəm Səfi Səbyan. Səbyanın başında olan gül yarasını dəf edər. Muruseng mərviseng 5 dirhəm. Hərəsindən beləsi olacaqdır ehtimalə. Hərəsinin 5 dirhəm zixar, 3 dirhəm şəm əsfər, 10 dirhəm rəxti rəxt ya zoft olacaqdır. 10 dirhəm mari ya mazi, 5 dirhəm zeytun olur, zeyt-i safi, 40 dirhəm adət üzərə mərhəm edələr. Nafidir 1183. Tamam, tarixi tapdıq. 1183-də bu kitab yazılıbdır. Tarixi oradan qoyulubdur. Çox gözəl. Gedək adına baxaq. Mütəəssifanə yazanın adını çox ciddi bilmədik. Burada bir şey yazıb əlbəttə. Müəllif Ömər Əfəndi Bərusəvi. Kitabın adı nə oldu? Xilasətül Əbdan. Xilasətül Əbdan. Yazar Ömər Əfəndi Bərusəvi. Buruslu. Borus ya Prus. Ehtimalən Prus, aman Burus yazılıb ona görə. Burada kitabın özündə ən birinci səhifəsində demişdi ki, bədu bu elmi şərif və şəriidir və cəmi ənbiya aleyhisselam buradan gəlmişdi əlbəttə. Hər həm dəva keçən də yəni götürən. Burada yazmışdı. Burusəvi Ömər Əfəndinin Xilasətül Əbdan namı kitabından təhrir olunmuşdur. Bunu burada yazmışdı. Tamam, bunu da tapdıq. Məncə bu məzaca görə yazıbdır. Məzaclar və
nələr yemək. Mətni budur, amma eşikdə bunlara dava dərman da yazıbdır. Bu kitabı bu gün gördük. Məncə çox cəlib bir kitabdır. İstəyirəm bir başqa kitabı da açam, görək ki, Divan Əmir Əli, Şir-i Nəvai, bunun kitablarını da elə görək oxuya bilsək. Əlbəttə bu bir xətt ilə yazılıb ki, oxumağı çox zordur mənim üçün. Bundan çox şey ala bilmirəm. Amma gözəlliyə baxın, kitabın gözəlliğin, bunu biraz da yekətsək bəlkə istəmirəm, çox yekəldim amma. Kitabın gözəlliyinə baxın. Yəni o zamanlar kitabın içi yazısı bir şeydir. Onu o kağızın ki üstündə işləyirlər, o nəqqaşilər, o təsvirlər, o rəsmlər ki çəkirlər, o özü bir başqa bir şeydir və onun yanında o rənglər ki onun içinə işləyirlər, onlar başqa bir şeydir. Ki bəzən bunları hətta qızılla, o birisi şeylərlə də rəhlillər ya yazırlar ki, bu çox ali bir durumdur. İndi bu birinci səhifəni, ikinci səhifəni gördük, çox gözəldir. Yəni insafən hünər dediği şey budur. Sənət dediği şey budur. Yəni bunun üstündə aylar mümkündür bu nəqqaşini çəkib bunu rəhləməyə vaxt qoyublar. Kitab da əlbəttə böyük olacaq qətlən. Burada 3-cü və 4-cü səhifəni görürük yazılar və yazıların arasında, şeirlərin arasında nəqqaşi çəkilibdir. Hər şeirin dövrəsində qab çəkilibdir. Bu qabın dövrəsi 3 mərhələdə, şayət də 4-5 mərhələdə bir əvvəl qərədir, sonra ağdır, sonra qərədir, sonra məsələn qızıl rəngi iləndir, sonra yenə qərədir, sonra ağdır, sonra qərədir və sonra qırmızı davam tapır ya qırmızı qərə, yəni bəzən bir tərəfi qərədir, bir tərəfi qırmızıdır. Yəni o axiri sonuncusinin bəzi yerdə qərə, bəzi yerdə qırmızı eləyiblər. Yəni biraz qırmızı, biraz qərə davam beləsi çəkiblər. Yəni miradı ki, çox gözəl işləyiblər. Elə yəni indi internetdə bəzən görürsünüz ki, bir dənə veb sayta gedirsə, hey belə bir xətt gəlircidir məsələn. Rəngi dəyişir. Eyni o cür çəkiblər. Yəni o zaman bunu çəkiblər. Çox belə cəlibdir. Kitab əlbəttə ki qədimi olduğu üçün məsələn burada ortasında bilmirəm o iplər ki tikiblər, onlar açılıblar. Nə olublar? Yazı biraz köhnəlibdir. Yazının özü biraz orada-burada gedən kimi olubdur. Kitab 181 səfhədi PDF-də, yəni 362, 63 səhifə, 64 səhifə belə olmalı, 362 səhifə olmalıdır. Bu kitabın əsli bir belədir. Yəni 362 səhifədir. Cırılmasını görürük. Kitab məsələn bu səfədə qəşəng göründü ki, bu ortadan şirazəsindən cırıldı. O ipinə kitiymişlər, o ipin qırıqlığını gördük. Kitab bəzi yerdə saralıbdır. O saralıqlar əcəba nədən gəlib kitabın əşğasına? Ehtimalən oranı çalışıblar ki, düzəldələr. Bəlkə çəsb kimi bir şeydir, dəyibdir, əllərindən dəyibdir, bilmirəm. Mətnə hələ baxmamışıq. Təbii ki, bu kitab çox gözəl yazılıb, çox. Amma bilirsiniz, bu Əfqanistanda yazılıb əslində. Bunu bilək. Əfqanistan türklərin torpağıdır. Pəştunların torpağı deyil. Türklər orada 1000 il, bəlkə də çox. Çünki məsələn Qəznəvilər oradan gəliblər bu tərəfə. Səlcuqlar əlbəttə biraz üstüqdən gəliblər, bəli oradan gəliblər. Amma buranın yer insanları türkmüşlər. Onun üçün də bunları çox rahat, qolayca ala bilirmişlər. İndi deyəcəksiniz, bu nə cür olur? Baxın, indi dünyanın hər yerindən Kanada, Amerikaya köçürlər. Bu qarrə taza bir qarrədir. Yəni taza kəşf olmuş qarrədir da. Yəni buranın adamlarını öldürüblər. İndi dünyanın hər yerindən bura adam gəlir. Əvvəl çoxlu Avropadan, müxtəlif İngilisdən, Fransədən, Almandan, nə bilim Rusdan gəliblər. Bunlara doluşublar. Almandan, nə bilim Portuqaldan, İspaniyadan, bunlardan gəliblər. Bunlara çox doluşublar onlar. İspaniyadır, İngilisdir, ondan sonra Fransədir, Portuqaldır. Bunlardan çox gəliblər bu Amerika qarrəsinə. Amerika qarrəsi 3 yerə bölünür. Bir güneydir, bir ortadır, bir də quzeydir. Quzey qarrəsi, mən quzeydən indi danışıram, yəni quzey olur Meksik, Amerika, Kanada.
Alaska. Alaska buraya yapışıq olduğu üçün təqribən onu da hesab edək. İndi bunlarda əsli yer sahiblərini öldürüblər. Az qalır onlardan. Yəni çox azdır. İngilislərin sayı onlardan çoxdur. İngilisi dilli danışırıq burada. Yəni ki, İngilisdən gələnlər deyil. Bunlar bura, məsələn, mən də gəlmişəm, burada İngilisi danışıram. Nəvəm İngilisi, nəvələrim İngilisi olacaq. Nəticələrim İngilisi dilindən danışacaq. Əgər burada olsalar. Geçsələr Quebec'i Fransa dilindən danışacaqlar. Onlar istəyək, istəməyək, onlar bir gün elə özlərinin İngilisi biləcəklər. Amma indi burada bir ittifaq düşür. Məsələn, türklər gəlirlər bura, ərəblər gəlirlər bura, farslar da gəlirlər, bəluçlar da gəlirlər, kürdlər də gəlirlər və bunlar hər yerdən, hər millət, erməni olsun, yahudi olsun, nə bilim, rus olsun, hər yerdən gəlirlər də, dünyanın hər yerindən adamlar gəlirlər bura. İndilikdə bunlar özlərində gəlirlər bir yerdə, məsələn, Çinlilərin burada özünə bir məhəllələri var. İtalyaların bir məhəlləri var. Hətta İranlı deyəndə, yəni türklər, o millətlər ki, İranda yaşayırlar, onlar gəlirlər, bunlar da bir dana əsli məhəllədə toplanıblar. Çoxlu yerlərdə olurlar, amma əsli bir yerdə də toplantıları var. Beləsi, yəni çoxdur. İndi deyək ki, indilikdə feilən nədir bu? Amerika burada kef edir, Kanada kef edir. Çünki ayrı yerdən güc gəlir, burada işlir. Və bunlar pul qazanırlar. Amma bir 200 ildən sonra, 500 ildən sonra, 1000 ildən sonra məsələn, türklər gəlib buranı alalar. Deyə bilməzlər, bura türk torpağı deyil. Çünki burada 500 ildir, 1000 ildir türk yaşır. Gəliblər, ayrı yerdən köçüblər, gəliblər, burada yaşırlar. Deyək ki, İngilislər onlardan qabaq gəliblər bir 300 il, 400 il, 200 il, Kanadaya 150 il, 160 il, 180 il qabaq gəliblər. Məsələn, deyək türklər. Məsələn, yəni çoxluqca, qabaqdan məsələn Kanadaya mümkündür ki, türklər Osmanlı dövründə gəlmiş olalar. Onu demirəm. Bu üçün çoxlu gələrlər, buranın yaşam mərkəzi seçərlər, burada yaşayarlar, o türkliyin, türk kültürünü yaşarlar. Məsələn, keçən 50 ildə başlanıb, 60 ildə başlanıb, 70 ildə başlanıb. Mümkündür ki, bir 100 il İspaniyalılar, Portuqallılar bura tez gəliblər. Kanadadan, Amerikadan danışıram. Orta və Güney Amerikadan danışmıram. İndi 1000 ildən sonra demək olmaz ki, türklər bura gəliblər, buranı alıblar. Yox, burada yaşırlar indi əl. Əlan burada bir 100 mindən çox türk yaşır Kanadada. Bəlkə 200 mindən çox ərəb yaşır. Bunu da əlbəttə Kanadada çox rahat tapmaq olur. Çünki bu taza gəlibdir. Bunu çox rahatca tapmaq olar. İndi vaxtımızı ona sərf eləməyək. Onun üçün məsələn, bir dənə qovm qəbilə oradan gəlir, bu içəridə öncədən gəliblər, yerləşiblər, yaşayıblar, ya burada yaşırmışlar. Məsələn, biz Avropada bilirik ki, bir çoxlu yerlər var, ya Kanadada bir çoxlu yerlər var ki, türklərin təsirindədir. Ərəblərin təsirindədir. O birisi millətlərin təsirindədirlər. Köçüblər orada yaşırlar. İllər boyu öncə gəliblər burada yaşırlar. Bura bir torpaqda hər kəs gəlib burada yaşasa, yaşır. Çünki açıq bir torpaqdır da, yəni burada adam yoxdur. Kanadada adam yoxdur. Amerikada adam yoxdur. Yer çoxdur, adam azdır. 10 İrancan, 15 İrancan yerdir, amma məsələn cəmiyyəti 40 milyondur. Bu da istəyir, burada adam dünyanın hər yerindən adamlar gəlsinlər, bu pul gətirsinlər, cavan uşaqlar gəlsinlər, burada yekəlsinlər, burada işləsinlər. Pul qazansın, bu sərmayədarlar pul qazansınlar. Sərma sahibləri, güc sahiblərinin gücü çoxalsın. Amma 1000 ildən sonra, 500 ildən sonra, 300 ildən sonra bunların arasında savaş da çıxacaq qətən. Məsələn, türklər deyəcəklər, niyə məsələn İngilislər bizə? Ərəblər deyəcəklər, niyə İngilislər bizə? Nə bilim, o birisi Almanlar deyəcəklər, niyə məsələn Fransəlilər bizə? Ya bu cüzdür, yəni bu dillər arasında yavaş-yavaş bunlar çoxalacaqlar istəyə, istəməyə. Bunların getdikcə internet falan köməklik edəcək, bunlar o dilləri ki, İngilisidir, yavaş-yavaş qeyd edəcəklər, bunlar mənim dədəm nə dillə danışırdı, nənəm nə dillə danışırdı, hardan gəlmişdi, bunları öyrənəcəklər. Eyni bu məsələ orada da olubdu. Əfqanistan bizim torpağımızdır. Türk torpağıdır. Amma zaman içində elə bu cür şairlərimiz ola, yazarlarımız olalar, padişahlarımız olalar, imperatorluq böyük, imperatorluq kiçik bir şeylərmiş, imperator deməyək.
böyük hakimiyyətlər qoyublar. Bu hakimiyyətlərdə müxtəlif dilləri də bunlar himayət ediblər. O cümlədən farsını da himayət ediblər, ordunu da himayət ediblər. Kitaba baxırıq, biraz sürətlə bu kitabı gedim qabağa. Səhifələri görürük, çox gözəl səhifələrdən əks salıb belə bunu çap eləmək olar. Biraz gedək axirə baxaq. Bu da kitabın axirində görək ki, Divan-ı Əmir Əli Şir Nəvai, Divan-ı Əmir Əli Şir Əli Şir Nəvai, Şir Nəvai, şir deyil, Şir Nəvai. Yaxşı, bunu burada görək axirdə bir şey yazıb. Bu nədir? Əcəba buradan bir tarix çıxada bilər miyiz ki? Tükandı, tükənmək. Tükənmək, Azərbaycanda bəzi yerlərində tükənmək işlənir. Tükəndi, yəni qutardı. Bu Bədayi-ül Vəsid kitabı. Kitabın əsl adı Bədayi-ül Vəsiddir. Bədayi-ül Vəsid kitabı. Fəqir Həqir Məhmud Katib İlikida Tarix. Aha, Məhmud kim yazan buna? Katib kimdir? Məhmud Katib. Məhmud Katib İlikida. İlkidə, ilk, yəni ehtimalə elə bunun əvvəl, birincisi bunun əlindən çıxıbdır. İlkida, ilikda, ya ilkida məncə, beləsi oxunur. Tarix 900 ilin 7 Əhrat şəhrida amrzidə bulsun kim Fatihə fayihə gilan kahi yad qılsalar. Tamam. Bu tükandı. Bu Bədayi-ül Vəsid kitabı Fəqir Həqir Məhmud Katib əlində. İlikida olacaq da əlində. Mən beləsi oxuyum. Tarix 900 ilin bunu görək. 900 ilin Beytida Hərat şəhridə. Tamam. Bəs oldu tarix 900 ili beynində olacaqdı bu da. Beynində. Hərat şəhrində. 900 ilin ortasında. 900. Hicri qəməridir. Hərat şəhrində. Şəhridə. Amrzidə bulsun. Kim Fatihə, fayihə ya Fatihə ilan, Fatihə fayihə ilan, gahi yad qılsalar. Allah Teala rəhmət eyləsin. Bu Məhmud Katib əlində, əli ilə yazdığı il 900-də. Gedək bunu bir görək. Gördünüz bu Türkcənin Cığatay ləhcəsində və Həratda yazılmış bir kitabdır. Hərat bizim Türk Əfqanistan dedikləri yerin Türk paytaxtıdır və çox güclü şey olubdu. Bizim ora mərkəzimiz olubdu. Calibdir, bu kitab gərək əvvəldə buradan başlanır ona görə. Dedim ki, bunun əvvəli hani. Bu Bismillahirrahmanirrahimi görmürəm, ona görə təəccüb edirəm. Çünki bu çox belə şeydir. İlla ki, deyək, bu günün ortasında Bismillahirrahmanirrahimi rəngi görürəm bir şeylər. Amma biraz gedibdir rəngi. Elə bir ki, qərəlıq şey olubdur. Amma burada görürəm bir şeylər. Eyno bəharı azinin sübhi ərcan pərvər hava. İndi bu ne? Biraz daha yekəldik. Görək ki, bunu oxuya bildik.
ey nوبهار آذن senin sübhi ənbərcan pərvər hava. Burada baş tapmıram, bu nə olacaqdı? Açsın gülü bülbül tapıb 100 bərgi pürlə min nəva. Min nəva olacaq da arizin azinin. Tuba və şaxi sidrü dür künlün kiyahi niyaküm. Tamam, oxuya bilmirəm. Gedim bu qismətdə görüm bunlardan da oxuya bilərəm, yoxsa yox. Bu kitab öncəki kitablardan ki, bu insandan görmüşdük, o deyil, amma gözəl məlumat aldıq bu kitab haqqında. İndi əgər bu 900-cü ildə yazılmış olsa, indi də 1447-dir. Onlar 547 il öncə bu kitab yazılmış. 547 il öncə yazılmış. Türkçədə. Və Hərat bizim türk paytaxtlərimizdən biridir. Amma mən bu xətti oxuya bilmirəm. Bu xətti oxumadığım, kaş bunun çapını tapsaydıq, mən əgər eləyə bilsəm bunu tapsam, çapını oxuyaram. Çünki bu əlan xəttlər mənim üçün yaxşı oxunmaz. Dilmay qəbul icadının imkanı yox. Sonra niya məqbulini rəva eyləmək lütfündin olmağı murəva. Zahid gönülün xəlvətin mətlub edirdin adət. Sən seyr qılmasının qıl görək ki gönlün qənabusə inziva. Görürsünüz, biraz çox zordur çünki bunun xətti də oxunmur. Hər halda bunu da biraz tanıtdıq. Ən azından bunu bildik ki, bu türkcə bir kitabdır. Cığatay ləhcəsindədir. Həratda yazılıbdır. 547 il bundan öncə. Baxaq görə o cür olur, yoxsa özümüzdən dedik bunu. 1447 bundan çıxsaq 900 547 il öncə düz hesaplamışıq. Bu kitab yazılıbdır Həratda. Məhmud rəhmətlik, Allah Taala rəhmət eləsin. Onun əli ilə yazılıbdır. Çox da gözəl kitabdır. Əgər eləyə bilsək bunu tapaq. Kitabın da əsli Bədai-ül Vəsiddir. Görək ki, Google-də bu Bədai-ül Vəsid axtarsaq bir çapı bir şey tapılar. Bədai-ül Vəsid. Bədai-ül Vəsid. Şərh-i güya bə kitab Bədai-ül-Vəsid fi usul-el-fiqh, bu deyil. Bədai-Qur'an, bu da deyil. Görək Bədai-ül-Vəsid. Divani اوکی لحظه دیوان امیر علی شیرنوایی چراغ چی؟ buradan bir şey Bədai-ül-Vəsid divan Əmir Əli Şirnəvai. Əmir Əli Şirnəvai در Bədai-ül-Vəqai'dir bu. Bu da yenə ondan qalan bir kitabdır. Əmir Əli Şirnəvai, Mir Nizamiddin Əli Şirnəvai, Zadi 844 Hicri qəməri Həratda 906-da da gedibdir. 900-də pəs bu kitab yazılıb. Düz çox gözəl yazıb. Çünki 6 il sonra da bu öyle Allahın rəhmətinə gedibdir. Əli Şirnəvai Divan Əmir Nizam Vəfatı Arif. Görək ki, burada əcəba bu divanda bir şey varmı? Yazısını tapsaq bunun oxumağını görərik.
Əlbəttə deyir ki, burada bunu download eləyək. Download vursaq şuraq gətirir. Bu divanı Əmir Nizam Əddin Əlişirnəvai şair və arifi 844-906 Hicri qəməri Seyyid Abbas Rəstaxiz با مقاله استاد نجیب مایل هروی با مقدمه سید رضا باقری. Hərəvi yəni Hərat insanı. Bu kitabın burada səhifələrini göstərmir, amma burada biz səhifələrini görürük. 34 səhifəsini gördük. Gedək şurası burada necə? 39 səhifəsini göstərir burada. Google. Əlbəttə sakit biz bunu download eləmişik, amma bu deyil də. Yəni qətiən bu deyil. Çünki bu o 362 səhifə oldu. Əlbəttə burada da bunu göstərmir. Burada əkslərini az qoyub, amma buradakı baxırıq fehristinə, fəqət baxırıq fehristi buracan 245 283 300 kitabın səhifəsinə baxın. Maddə fehrist fələ burada fehristə baxırıq 393 səhifədən ibarətdir. Bunun qalanı hardadır? Əlbəttə bu tərcümədir birazı. Burada da nədir? Burada da mühtəvai divanı fani. Bu divanı fanidir. Mütəəssifانه bu o ki biz istiq o deyil. Nəvai əz binəvai. Bu da müqəddəməsidir. Kitabın özü deyil əslində. Mən də bunu heç indirmədim. Yaxşı gördüm ki, indirmədim. Çox göylüm istərdi ki, Tehranda çap olubdur. Mail Hirəvi. Yine divan əş'ar farsi. Divan Nəvai fani. Divan kitabnaç. Pərəsi Nəqş Əmirəli Şirəvədə Çəşəcə Dörəyi Sultan. Divan Nəvai Nizaməddin Əmirəli Şirəvəyi. Burada əkslərin qoyubdur, yaxçıdır, amma bilmirəm ki, bu məsələn fanidir, bu da fanidir. Bu elə fani adına ehtimalən bunun ədəbiyyat adı fanidir. Amma Wikinur falan bunlar da ki download deyir. Tamam, bu da qəbul eləmədi. Mütəəssifانه tapa bilmədim bu kitabı. Ehtimalən bu kitab belə görünür ki, taza bir kitabdır. Yəni taza deməyək. Yəni bu kitab ehtimalən adı nə idi əsl adı? Bədaiul Vəsit adı ilə bunun adam istəyə tapa gərək şeirin, bu şeirin Eyno Bəhar Arizün, bu arı yoxdur, ona görə qalıram. Arizünün sübhi Ərcan Pərvər Həva, Ənhu Can Pərvər Həva. Ehtimalən belə bir şey ola. Yazsaq bəlkə Google-də bunun şeiri ilə bir şey gətirsin. Görək eləyə bilsək əgər bunu Google-i bağladıq. Tazaşdan bunu biraz çıqqıllatsaq, qoysaq burada bir yerə yazsaq. Eyno Bəhar Arizünün sübhi Əncan Pərvər Həva. Kaş eləyə bilirik bunu. Eyno Bəhar Arizünün beləsidir də, əgər iştibah eləməsəm. Azinin sübhi Əncan Pərvər Həva. Sübhi Əncan Pərvər Həva.
Görək belə bir şey gətirir. Eynək götürək. Ariz ehtimalə. Mən ariz bunu yazsam nəzərimə gəlir ki, heç zət gətirmədi onda. Çox gülməli bir şeylər gəlir. Təəssüfənə yoxdur, yəni bir şeylər görmürəm. Çünki o düz yaza bilmədik. Bəlkə bir ayrı şeirinin yazsaq, orada bir ayrı şeirindən ki, oxuya bilək biraz. Ey qalıb lütfü əta pürlə olus kami rəva. Ey qılıb lütfü əta birlə. Gedək bunu yazaq şərx. Ey qılıb lütfü əta birlə. Ey qılıb lütfü əta birlə ulus kami rəva. Ulus kami rəva. Gətirmir, yəni əslində biz türklər bunu işləməmişik. Ona görə əlbəttə belə bir şey qoysaq, burada yazsaq, ChatGPT bu şey gətirir, buna görə yox. ChatGPT burada yazıb ki, ibarət بسیار زیباست اما به نظر می‌رسد بخشی از شعر یا دعا به ترکی احتمالاً ترکی آذری یا عثمانی باشد. Onu Farsı yazıb, yəni mən bilmirəm bunu niyə Farsı yazdı. Belə görünür ki, bu bir şeir idi və bu şeir Əmir Əli Şiri Nəvainin bir kitabda ona müntəsəb olan, bağlanan bir kitabda yazılıbdır, divanda. Adı Divan-ı Əmir Əli Şir Nəvaidir, amma əsl adı bunun kökündə Bədai-ül Vəsiddir. Məhmud Katib adlı bir insan 900-cü hicri ildə yazıbdır. Əcəba siz bu kitabı mənə tapa bilər misiniz? Ya bu kitabdan mənə bir şey yaza bilər misiniz? Əmir Əli Şiri Nəvainin Bədiül Vasid adlı əsərini və ya onun tam mətnini burada sağlamam mümkün deyil. Çünki bu əsər hala təlif haqqı və ya yaygın erişim durumu açısından özel olabilir. Ancak yardımcı olabileceğim şekiller sunulu olabilir. Tamam. Bu divandan bir şiiri bana yazabilir misin? Ərəb əlifbasıca yazsan sevinirim. Üzgünüm ama Əli Şiri Nəvainin
əsərlərindən tam bir şiiri burada Arap harfləri ilə yayınmam təlif haqqı qəbul etmədi. Hər halda bunu da eləyə bilmədik bundan alaq. Yəni hər halda bu kitab mən inşallah bunun özüm axtarsam, tapsam, bəlkə əlbəttə niyə mən bu işi görmürəm ki, bizim burada bir telegramımız var. Telegram kanalında 2 dənə kitab mərkəzi var ki, onlardan axtarıb tapmaq olar. Mən burada Divan-ı Əmir Əli Şirnəvai Bədai-ül Bəsit Bədai-ül Bəsit gətirəndə gətirmədi. Görək ki, buradan gətirə bilir. Nədə indi bu gətirə, amma cəlibdir ki, bu heç zət gətirmədi. Burada qoysaq, görək nə gətirir. Cəlibdir, heç zət bu günləri gətirmir bu şey. Tamam, dostlar, vaxtımızı beləsi çürütməyək. Kitab, çox gözəl kitablarla tanış olduq bu günləri, amma heyf olsun ki, bu kitabın köhnəlməsi, yazıların xəttin eləyə bilmədik. O bir əsli məsələ budur ki, Cüğatay ləhcəsindədir, yəni Əfqanistanda raic olan türkcədədir və biz onu mütəəssifanə oxuya bilmədik. Amma yaxşı məlumat tapdıq, bunları yazarıq və umaram ki, inşallah gələn cələsələrin birinə qədər bu kitabın əslini taparıq. Çünki mən keçən seri Əmir Əli Şirnəvai mərhumun, Allah rəhmət eyləsin, ruhu şad olsun, onun yazdığı kitablardan, şeirlərdən bir-ikisini tapdıq, oxuduq, yəni çapısını tapdıq. Belə yazısını əl yazısını oxuya bilmədik, axtardıq. 1-2 həftə sonraya dostların yardımı ilə bunun əl yazısı çap olduğu, yəni çapla yazıldığı kitablar, şeir kitabını tapdıq və onu rahatca oxuduq. Umaram ki, bunu da taparıq və rahatca oxuyarıq. Çox-çox sevindim. Allaha şükür olsun ki, bizə bir daha bir gün ömür verdi. Lütfən bir dənə Fatihə oxuyaq bu 2 alimə ki, bu kitabları birin tibbidə, birində bu şeirdə yazıblar, bunların ruhlarına.